həqiqidir söhbətim. Sizsiz zarafatdır bu, olan əhvalatdır bu. Masallı şəhərində, hər tərəf hər yerində yeyib içib şəllənirdim, atama güyənirdim. Atam da tacir idi, düzlüylə hər bir idi. Həyata inanırdım, la bəla dolanırdım. Sönməyən ulduz idim, yaman dələ duz idim. Atam da bədbaxt məni, döyməzdi heç vaxt məni. İstədiyimi alardı, məni də razı salardı. Uzun gedir söhbətim, nəysə ey millətim. Böyüdüm, başa çatdım, 18 yaşa çatdım. Evə babeşka gəldi, atam da bunu gördü. Oxudu onu dinmədi, qanı qaraldı gülmədi. Dedim nə işdir ata, bəyəm baş verib xata. Dedi ay yazıq balam, axır ki gəldin məqam. Adın düşüb dəftərə, daha gedirsən əskərə. Anam bildi ağladı, öpüb məni qucaqladı. N'olar ağlama ana, qoyma məni yana yana. Yaxşı qulluq edəcəyəm, öz ağlımla gedəcəyəm. Gəldi getmək zamanı, anam götürüb Qur'anı. Mənə oldu duası, yola düşdüm sabası. Gəldim Bakıya şəhərə, buram oy biləcərə. İçəri daxil oldum, düz 3 gün orada qaldım. Hava balaca çən idi, atam da məndən idi. Yazıq atam məndən ötəri, yuxsuz atırdı səri. Ayaq üstə yatırdı, günlü mənə satırdı. Ona baxıb ağlayırdım, özümü güclə saxlayırdım. Yalvarırdım Qur'ana, de haçandan atana. Gəldi mənə belə xəbər, Gəncəyə getsən əskər. Atam bildi o dağa, yalvardı birə ocağa. Balama kömək olsan, arxa ol deyək olsan. Öpdü məni qucaqladı, uşaq kimi ağladı. Verdi xeyir duasın, yola saldı balasın. Mindirdi avtobusa, oturdum süsə-süsə. Qanımı yaman qaraltdım, gəlib Gəncəyə çatdım. Düşdüm aldan ağla mən, gəldim hospitala mən. Orada qulluq eylədim, emmizə də söylədim. Gəldiyim 5 gün idi, 10 gün karantin idi. Karantində qoçaqlar, həmən dediyim uşaqlar. Bildilər şairəm mən, məclisə dairəm mən. Mənə hörmət etdilər, yanlarına çəkdilər. Olmadı dərdi sərim, lap əla oldu yerim. Durmurdum usturoya, gündə gedirdim toya. Gəncədə qalxdı vesim, hələ bil oradı adresim. Xoş keçdi həyatım, hər dəqiqə hər saatım. Gec-gedə varlaşırdım, dərddən uzaqlaşırdım. Bir gün çaşdın içində, hərə öz aləmində. Dostum gəldi yanıma, dedi gedək ünvanıma. Səndən bir xahişim var, gedək xeyir işim var. Günləri ad günümdür, özü də şad günümdür. Abcerimlə söhbət elədi, məni evə dəvət elədi. Dostumdan cınaq-cınaq, getdik onlara qonaq. Biz gəlib evə çatdıq, gözəl məclis yaratdıq. Yeyib içmək gətdilər, qabağıma düzdülər. Ya qoyun ya cücətin, Allahın gözəl neymətin. Gətirsələr də mənə, ləzzət eləmirdi yenə. Çünki bir iş var idi, mən üçün dərdi var idi. Ürəyimi sıxırdım, emmi üçün darıxırdım. Allah çatdı dadıma, emmiz düşdü yadıma. Dedim evə zəng eyliyim, nə var mı yox söyleyeyim. Zəng elədim emmizə, hələ bir gəldim gözə. Anam götürüb telefonu, o qədər çağırdım onu. O ağladı dinmədi, qəlbimdə sevinmədi. Dedim nə işdir ana, bir cavab ver rəhmana. Nə işdir, nə olubdu, gözün yaşla dolubdu. Söylədi yazıq oğlum, qoy sənə olsun məlum. Geç tez evə gələtsən, axır gəlib bilətsən. Atın gedib rəhmətə, bizi də salıb əziyyətə. Başladım gicəlməyə, məcbur etdim gəlməyə. Anam da razı oldu, sonra narazı oldu. Oğul birdən qaçarsan, baş boyun atarsan. Heç mənə dəxli yoxdur, uzağı 10 il suroqdur. Qurban olsun atama, onda vurun tel qıra.
ama anam da razılaşdı, mənimlə sağollaşdı. Telefonu attım yerə, gəlib dedim afterə, ağrı düşüb canıma, bırak gedim ünvanıma. Atam gedib rəhmətə, məni də salıb əziyyətə. Gördü dolub gözlərim, inanmadı afterim, bu yalan məlumatdır. Atın sağ salamatdır, evə getmək üçün çalışırsan, onun üçün yalan danışırsan. Gəl allatma məni, bıraka bilmərəm səni. Əlin atdı çiynimə, cim vurdu beynimə. Qorxmadım xatasından, yapışdım yaxasından. Gördüm ki çığırır bu, ah edir boğulur bu. Allah etdi məni, ki görməyim gülməni. Tez bıraktım əlimi, şirin elədim dilimi. Bir söz demədim ona, o girdi dondan dona. Vay məni saldı işərə, yazdı adımı dəftərə. Göyə onu mən vurmuşam, vaqonlarını çırpmışam. Dedi gələtdən zəvalə, göndərdi tribunala. Eylədi dilxor məni, çağırdı prokuror məni. Əskər çox qudurmusan, afterimi vurmusan. Açdı məzun kitabı, oxudu mənə ustabı. Sənin bu işvə görə 10 il gedirsən ora. Söylədim yalandı bu, şərdir, böhtandı bu. Necə olubdu hadisə, başa saldım o iblisə. Heç mənə inanmadı, dediği sözü danmadı. Söylədi ey müqəssir, səndə olubdu təqsir. Təqsiri səndə görəm, atın ölməyib əyəm. Gördün sözvə baxan yox, səni evə bıraxan yox. Gəlib deyərdün bizə, bıraxardıq evimizə. Səndədir təqsir inan, odur ki danışma yalan. Bu çətin sual məni, o saat etdi lal məni. Bilmədim nağarım mən, işim necə qutarım mən. Bırak rol ötdü kitabımı, verdi mənim cavabımı. Məndən kömək gözləmə, rüşva baxır məhkəmə. Ağladım, qiyamət etdim, Xudaya şikayət etdim. Yalvardım ey ilahi, nədir şairin günahı? Həyat mənə verir zülüm, bundan yaxşıdır ölüm. Çəkər çəkər qəm kədər, məhkəməm oldu səhər. Məhkəmə sözü açdı, şahidlər də danışdı. Şahidlər dedim məhkəmə, Rəhmana estat demə. Axı o paqon cırmayıb, afterini vurmayıb. After düzdümü sizə, biz fitva verdik düzə. Məhkəmə qanı qaraldı, biraz xəyala daldı. Paqon paqonu tapdamaz, məndən olar ki tutmaz. Çağırdı afterimi, dərin elədi yerimi. O da gəlib üzmə durdu, tutum bunu çığırdı. Hesabdan ey millətim, yalandan ey millətim. Tez dalımdan dəydilər, bir il mənə kəsdilər. Məhkəməm gedən zaman, həmən vaxtı əmən an. Evdən gəldi telqram, onu vurub yazıq anam. Oxdular telqramı, sustu dayandı hami. Hakim bildi vəziyyəti, qərara gəldi qəti. Belə verdi fərmanı, azad elədi rəhmanı. Din imana gəldilər, işi üstündən götdülər. Hakim dedi ay əskər, sənə çatdırım bir xəbər. Evdən telqram gəlib, telqram axşam gəlib. İndi çatıbdır bizə, getməlisən evimizə. Həm də ki buna görə, səni salmıram ora. Bir də belə iş tutmasan, sənə cəza verərəm mən. Bu telqramı görürsən, bunun üçün evə gedirsən. Sənə yaradım imkanı, çasdan al o puskanı. Ged atovun yasına, son qoyu dünyasına. 3 gün o puska verdilər, məni evə göndərdilər. Tüpürdüm tabanıma, gəldim öz ünvanıma. Gəlim masalya yetişdim, düz əyədimdə düşdüm. Gördüm qurulub yazxana, dərd düşdü şirin cana. Ağlayıb ürəyimi sıxdım, başımı duvara çıpdım. Ağlamaydan nə çıxar, atamı aparıb məzar. Təmiz itmişdir başım, qabağıma qaçdı qardaşım. Məni qucağına götdü, daybəsti sakit etdi. Məni apardı yuxarı, özü də anama sarı. Gördüm ki anam yazıq, fikirdən olub arıq. Yıxılıbdır yorğana,
lap qaldım yana yana. Bağrıma bastım anamı, ağlayıb çağırdım atamı. Gördülər yoxdur xeyri, tükəndi amnın səbri. Güclə bala bir təhər məni sakit etdilər. Göz yaşım dönüb selə, 3 günüm keçdi belə. Gözlərim dola dola, məclisi verdim yola. Bu imiş mənim qismətim, bu dardı məzuniyyətim. Getmək zamanı gəldi, şükür anam da düzəldi. Aminən görküb öpüşdüm, əli deyib yola düşdüm. Qanımı yaman qaraldı, ürəyim evdə qaldı. Gəlib çatdım Gəncəyə, hospitala ərbi istəyə. Hafseri dindirmədim, day ona bir söz demədim. Elə həmənki gündən qulluğuma başladım mən. Ürək olanda qəmxana, elə deyirdim meyxana. Ki eyləmiyim fikir, tez qocalmasın ömür. Öz içimdə yanırdım, belənci fırlanırdım. Qurban olum yaradana, bəla gətirdi düşmana. Çasta gəldi yoxlama, dedim afzer laxlama. İstilatdan əski gəldi, bunu yoxlama bildi. Hər şeyi boynuna atdılar, tez işdən çıxartdılar. Allah oldu köməyim, yerinə gəldi ürəyim. Çox getməz zülümkar, atalarda məsəl var. Çalış nahaqla bazar, ak axır yerin tapar. O ki mənə şər atdı, özü bu ida batdı. İndi isə qardaşlarım, ay saldat yoldaşlarım, eşitdim mənim sözümü, axır görəsiz üzümü. İnanmayın hər afçerə, sizi çırparlar yerə. Sakit edin xidməti, alın məndən ibrəti. Bu idi hərbi həyatım, qutardı əhvalatım. Götürən payını götürdü, Rəhman sözünü bitirdi.